Rusiya daha bir nüvə raketini atəş vəziyyətinə gətirib. Rusiyanın Kaluga vilayətində yerləşən hərbi hissələrin birində Yars qitələr arası ballistik raketi atəş şaxtasına yerləşdirilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, raketin yüklənməsi xüsusi texnikanın köməkliyi ilə bir neçə saat ərzində həyata keçirilib. Bildirilib ki, daha bir nüvə raketinin istifadəyə verilməsi Rusiyanın qarşısına qoyduğu istənilən strateji hədəflərə çatmasına şərait yaradacaq. Həmçinin qeyd olunub ki, Yars Rusiya strateji raket kompleksi olub, başlığı ayrıla biləndir və Topol-M raket kompleksinin modifikasiya olunmuş versiyasıdır.